Stanford Universitetinin alimləri hipnozu daha təsirli etmək üçün üsul tapıblar. Hipnoz beynin ağrı ilə əlaqəli bölgəsinə elektrik dalğaları göndərməklə daha təsirli olacaq. Daha yaxşı fokuslanmağa imkan verən şuur və istirahət vəziyyətini təmin edən hipnoz, xəstələrin bədənlərini hərəkət etdirərkən həddindən artıq ağrı hiss etdiyi xroniki vəziyyətlərin müalicəsində illərdir ki, istifadə olunur. Stanford Universitetinin tədqiqatçıları tapılan bu yeni üsulun xəstənin hipnoz olma şansının əhəmiyyətli dərəcədə artıra biləcəyini söyləyirlər.